gün Nikolay Padşah öz aşbazına deyir ki, mənim alman qonaqlarımı heyrətləndirərsən, mən də sənə ənam verənim. Aşbaz bir ləyən xərçəng pişirib qonaqların qarşısına çıxardır. Almanların bu səhnədən heç tükü də tərpənmir. Nikolay da hirslənib aşbaza deyir ki, hə nə olsun ki, bu nədir ki? Aşbaz qonaqlara baxır, deyir ki, siz xərçənglərə baxın, onlar pişsələr də hələ tərpənirlər. Nikolay heyrətlənib aşbazdan bir də soruşur ki, onların hamısı diridir və tərpənir. Aşbaz cavab verir ki, xeyr, ancaq biri, lap altdakı diridir. O biriləri də tərpədən odur. Amma söhbət xərçəngdən getmir. Mən bir zada yaman məhətdələm. Quşu göydə vuran bugünkü iqtidar Nardanın epopeyasının quşunu niyə görə tuta bilmir? Onu da istədiyim ki, bu quş yuvasından artıq çox uzağa uçub və görünən odur ki, əvvəli sosial tələblərlə başlayan bu olayın indisi artıq uzadılmış və həllə axsamış siyasi kasıb toyuna oxşuyor. Nərdəranda əxlaqı görə heç vaxt görünməyən işsizlik və hökumətsizlik belə getsə bütün Abşerona siyarət edə bilər. Görürsən, bunu Azərbaycan dövləti hiss etmir və ya görmür. Bir-bir tutulan Nərdəran mitingçiləri göründüyü kimi vəziyyətin yüngülləşməsini təmin etmir. Nərdərana gələn beynəlxalq təşkilatların qrant yolu ilə dolanan hüquq müdafiəçilərinin üzdən getmə missiyaları da vəziyyəti stabilləşdirmir. Mitinglərin əvvəlində olaydan istifadə etmək istəyən yarımçıq müxalif siyasətçilərin tövsiyə və təklifləri də məntiqli olmadığı üçün qəbul olunmayıb və nəticədə mitinglərin get-gedə təbəqələşməsi və davamlılığı dövlət tədbirlərinin sayılmamağa bu regionda Azərbaycan hökumətinin zəifləməsindən xəbər verir. Dövlətin öz bölgəsində zəifləməsi isə alay dövlətlərin bu bölgəyə mənəvi və siyasi baskısı ilə nəticələnə bilər. Nardaran qəribə bir hadisədir. O var və avtonomdur. Özünün yaranma və inkişaf tempi mövcuddur. Oranın səsi tutaq ki, nə yaxın kəndlərə, nə də köçürüldüyü, göründüyü kimi hökumətə çatır. Mən əminəm ki, bu addımın atılmasını nə Azərbaycan dövləti istəyir, nə də Nardaran cəmaatı. Ona görə də sağlam və konstruktiv dialoqun vaxtıdır. Sonu gec ola bilər. Yəni o gec ola bilər ki, kiminsə fütuvasına gedən iki doğma tərəf başqa sferədə və başqa gücdə qarşı-qarşıya qoyula bilər. Nərdəran prosesinin mexanizmini mən nə qədər çalışıram, yenə anaşdıra bilmirəm. Buradan bura olan bir kəndin dərdini öyrənmək üçün nəyə görə bu qədər vaxt uzadılmalıdır ki? Nərdəran cəmaatı əgər dövlət təməlini dağıdırsa, onlar hüquq qarşısında cavab verməlidir. Yox, əgər onların tələbləri haqlıdırsa, həyata keçməlidir. Axı bu uzatmadan bizi sevməyən qonşu dövlətlər öz xeyirlərini istifadə edə bilərlər. Naxçıvan və Gəncə səfərlərindən çıxarılan nəticələrdə Nərdəranda məsul olan məmurları göründüyü kimi tərpətmədi. Nərdəranla bağlı bütün dediyim və demədiyim olan və olmayanların görünən odur ki, Nərdəran gerçəkliyi öz qabında bişməklə yeni qırma düşür. Azərbaycan dövləti isə bu dəyişməni ya görmür, ya başı alay işlərə qarışıb, ya da ona bu uzatma sərf eləyir. Çalışaq obyektivcəsinə hər iki tərəfin bu 4 aylı keçdiyi yola baxaq. Əvvəlcə Nərdəran tərəfi götürək. Onların ilk tələbi qaz idi. Qaza cavab verilmədi. Bu qazla bağlı etirazlar polis tərəfindən yatırıldı. Nəticədə ölən və yaralanan oldu. Sonra qaz tələbi tutulanların buraxılması ilə əvəzləndi. Qəsəbə nümayəndəsinin seçilməsi, iş yerlərinin açılması və başqa tələblər də qaz tələbinə qoşuldu və görünən o oldu ki, bircə qaza verilməyən cavab sonralar şişib, məktəblərə getməyən uşaqlarla, referendumun boykotu ilə, şüarların kirillə yazılması ilə, uşaq mitingləri ilə nəticələndi. Göründüyü kimi sosial tələb siyasi itaatsizliyə çevrildi. Və kiminsə Nardaranda savadlı tərpənməsini açdı. İndi dövlətin Nardaranı olan münasibətinin evolüsiyasına baxaq. İlk öncə qaz tələbinə təpki, sonra bəzi dövlət məmurlarının Nardaranı əmrlə göndərilməsi və məsələnin yoluna qoyulmaması. Ondan sonra Nardaran mitinglərinin təşkilatçılarının şübhəli bilinənlərin tutulması və vəziyyətin daha da gərginləşməsi. Göründüyü kimi heç nədən başlayan adi sosial insindən hər iki tərəfin məsələyə məsuliyyətsiz yanaşması zəminində böyüyüb, Azərbaycan dövlətinə Avropanın beynəlxalq təşkilatları tərəfindən qoyulan sanksiyalarla nəticələnə bilər. Beynəlxalq təşkilatlar demişkən, ermənilərin bütün böyük tribunlarda hüququnu qoruyan bu tip təşkilatlara hökumət və onun təbəsi arasında baş vermiş konflikt əslində işinin artması və maaşının çoxulması faktıdır. Onlar heç vaxt Azərbaycanlını və Azərbaycan dövlətini bizim prizmadan qorumazlar. Onların bizə və bizim dövlətə öz baxış bucaqları var və bu paradigmada nə azad Azərbaycan dövləti olmalıdır, nə də azad Nardaranlı. Məsələnin bu cür qoruluşu din zəminində savaş yaparan bəzi dövlətlərə də sərf edə bilər. Bunu da dövlət unutmamalıdır. Bakı Ceyhan Boru Kəmərinin məhək daşıda Nardaran olayını dərinləşdirən amilə çevrilə bilər. Amma bütün bu deyilənlərin bir ironik tərəfi də var. Diqqət edin. Nardaranın Azərbaycandan ayrılmaq üçün bütün şansları var. Dənizi var, lotkası var, sərhəddi var. Qalıb bir dənə pul almaq üçün tamojnasını açsın. Bir də iş yerlərinin siyasını dərkələtdirsin. Bax, biz yalnız o vaxt ayrılıb Nardaranın hara ilə sərhəd olduğunu görəcəyik. Təkrar edirəm.
biz Nərdaran har elə sərhəd olduğunu olaq görəcəyik. İndi isə Nərdarana uzaqdan baxırıq. Elə bu sürətlə də ora bizdən uzaqlaşır. Kim olur olsun, vətəndaşla diyaloq lazımdır. Yoxsa ölkə çönüb olar, sufli olların səhnəsi. Günün parafrazı da var. Ailənin möhkəm olmasını istəyirsənsə, hamıya bir gözlə bax. Buna oğlum, ona qızım demə. Sonra uşaqlarının gözü, orada burada olar Orxan, Fikrət oğlu. Buralarda olan adam.